işleri bırakmak istemedi. Səbəb gətirirdilər ki, pandemiyanın əlaqəli olmaz, ama ki, bu binanın da en balaca zalında məhkəmə icrası keçirilir ve tərkib de yine eyni tərkib idi. Keçen məhkəmədə de iştirak eləmişdim, heç bir problem yok idi. İndiki məhkəmədə de iştirak eləndə məlum oldu ki, problem oldu ve biz dedik ki, məsələn, Tofiq Əlinin başka yaxınları da var, ancak onları bırakmadılar. Yine səbəb gətirdilər ki, 15 nəfərdən artıq olmaz, balacadır, pandemiyalı deyil. Nəsə belə, məhkəmə ondan başladı ki, vəkillərin vəsatətinlə bağlı. Vəkillər vəsatət verdi ki, yəni, məhkəmə baxışına keçməmişdən qabaq, yəni biz ittiham olunan tərəf bizik, bizim sübutlarımız, video görüntülər var və video görüntülərdə hər şey çəkilib, eləyib və Tofiq Əlqulunuz və vəkillər deyir ki, elə başdan video görüntülərə baxın, bəlkə heç elə hadisə hər şey aydın olacaq, heç bu qədər məhkəmənin uzanmasına da ehtiyac yox. Ancaq dövlət ittihamçısı, hakim və onlar elə ancaq elə bütün vəsadətləri məhkəmə, bu indiyənə ki olan məhkəmə prosesinin bütün vəsadətləri baxılmamırsaqlar da dövlət ittihamçısı öz dilinlə dedi ki, mən onsuz da bugün bütün vericiniz vəsadətlərə baxılmamır saxlansın deyəcəm. Onu söylədilər ki, yox, sübutların siyahısı olmalıdır. Öncə zərə çəkənlərin sübutları, sonra belə. Və Tofiq Yaqublu və vəkilə deyir ki, mənim telefonumda var və hakim rəsmən, yəni hər şeyi ancaq mani törətməklə, əngəl eləməklə, hətta elə bir şeylər var ki, ona müşavirə gelip, hiç ona getmədən belə, vəsatətə baxmamış, dedi ki, baxılmamışsa, hiç müzakirə eləmədən belə, dedi ki, baxılmamış, saxlansa. Və Tofiq Əlqı orada qeyd elədi ki, demək, şüşə arxasında saxlanır və orada belə şüşələr arasında çox az məsafələr var. Zorla eşidir, qulağını belə dirir və vəkillər dəfələr də vəsatət verdi ki, belə olmaz da biz vəkilimizlə məsləhətləşə bilmirik, bir-birimizlə danışa bilmirik, sizi belə zorla eşidir. Hakim deyir, yox, mən seçdim, deyirəm, əsas mən seçmirəm, mən də sizi eşitmirəm. O da deyir, o da Tofiq Əlqulu deyir ki, İlham Əliyev kazinolarda qumar oynayanda mən Qarabağda döyüşmüşəm və mənim yanında qumbara patladığına görə mənim qulağımda problem var və doğrudan da dəfələrlə qulağına görə eşitməsində problem olduğuna görə dəfələrlə bununla bağlı müalicə alıb. Rahat eşitmir və buna baxmayaraq yenə də təmin olunmadı. O yenə əsas gətirilər ki, pandemiya deyil. Necə olur ki, dövlət ittihamçıları yanaşı otura bilir, vəkillər yanaşı otura bilir, ancaq mən gələndə pandemiya yada düşür və o, buna görə də əngəllər olur. Və burada əsas proses bunun üzərində dayanmışdı ki, daha çox telefon danışıqları və orada prosesdə bir maraqlı bir məqam var. Demək, hadisə olub 15-25-də və Cəvahir soyadları yadımdan Cəbrayılova 15-21-də artıq 102-yə zəng gəlib hadisə haqqında məlumat verir. Çox absurd bir şeydir. Necə olur ki, necə bilərdi ki də, yəni hadisə 25-də olub 21-də artıq zəng gəlib. Və vəsadətlər bir də onunla bağlı verildi ki, anten dairəsində o zərə çəkənlər, o dırnaq arası zərə çəkənlərin bir də bizim ön telefon danışıqlarımız o vaxtlar alınsın. Hakim yenə bu vəsadətləri sonra alarıq, sonra eynən gözəl bayramın içindəki kimi vaxtı uzadırlar ki, yəni o operatorlarda da zaten o müddət az müddətdə qalır belə, yəni o zənglər falan ki, yəni sonra desinlər ki, vay silinib, yəni bir bəhanə olması üçün yenə vaxtı uzadırdılar. Əsasən bunlar oldu və bir də ki, Tofiq Əlqulu deyir ki, sübut istəmirsiniz və hakimi deyir ki, siz sübut istəmirsiniz. Mən deyirəm ki, dəlillər mənim telefonumda var, telefonumu gətirin göstərək. Yenə yox, baxılmamış, sonra baxarıq. Yəni ki, deyir ki, bəs sübut istəmirsiniz. Demək, siz də İlham Əliyevin sifarişi icra edin, siz də Elxanla Cəbrailin, Cəvahirin bir tayısınız, yəni eynisiniz. Hakim deyir ki, yox, mən sizə, Tofiq Əlqulu deyir ki, mən sizə hüquqlarınızı izah edirəm. Ata da dedi ki, siz mənə hüquq izah edə bilməzsiniz. Sizin heç hüququnuz yoxdur burada. Mənim indi deyir, hüququnuz olsaydı bu dəqiqədir məncə çöldə siz və bu Cəbrayıl oğlan həbsdə olardınız. Eynilə dövlət iddiamçısı. Hələ ki, proses demək olar ki, vəkillərin vaxtı yox idi. Çünki saat 2-də vəkillərin başqa məhkəmə prosesləri var idi. Hakim hətta belə məhkəmə zalından çıxanda bununla bağlı müşahidə edilər ki, vəsadət verilər ki, biz istəmirik, təxirə salınca başqa bir vaxtda keçirilsin məhkəmə tarixi. Hakim qapıdan çıxanda, yox, gedin bir danışın, görüm nə deyirlər, bəlkə deyəcəklər, davam edin. Yəni, artıq bu onu göstərir ki, hakim burada müstəqil deyil, hakim burada sifarişlidir, hakim burada əmir quludur, heç bir şeyə özü sərbəst qərar verə bilmir. Nemet Bey, konkret olarak hansı vəsadətlər verildi və neçəsi təmin oldu və ya təmin olunmadı? O vəsadətlərin verilməsindən bağlı olmaq etiraf vardır. Düzün yadda qalanlar onlar mübarət oldu. Birinci vəsadət oldu ki, bizdə həm hadisənin video lenti var. Video lentini istəyir ki, məhkəmə təqdim edək və iqdam aktından sonra həmin lentin video lenti araşdırılsın. Ondan sonra
zərər çəkənlərimə şahid ifadələri verilsin. Onunla bağlı təbii təmin edilməlidir, baxılmamış saxlandı. İkinci vəsadət onunla bağlı idi ki, yenə orada zamanla bağlı çoxlu ziddiyyətlər var və vəsadət verir ki, toxlu yayın telefonlarının antena dairəsi müəyyən edilsin və onlar iş materialına əlavə olunsun. Yenə baxılmamış saxlandı. Vəsadətlərin biri onunla ibarət ki, toxlu yayın məhkəmə zamanında saxlanması ilə bağlıdır. O, Şuşa arxasında saxlanır. Hətta bununla bağlı Avropa Məhkəmənin bir qərarında o, özü onu Avrumək akvaryum adlandırıb və orada bunun saxlanması qanunsuz hesab edir və hesab edir ki, Tohu və bizlə otursun, vəkillərin yanında otursun. Həm də ki, orada eşitmə sistemi həddindən artıq pisdir. Bir söz deyən ki, mikrofona səs gəlir. Tohu və yalnız qulağını o dəmir şüşələrin arasından çıxartmaqla qulağı asır. Ona görə vəsadət olur ki, yanımızda otursun, təmin edilmədi. Ondan başqa həmin yerə təqsirləndirilən şəxs saxlandığı yerdə 50 işçilərinin işçiləri var. Güya təhlükəsini təmin etmək üçün orada qaçmaq qeyri-mümkündür və özü bu qanun vericə ziddir. Onlar təqsirləndirilən şəxslər, ikinci olan orada olması təqsir kimi qiymətləndirilə bilər və bundan bağlı vəsadət oldu və təmin edilmədi. Ondan sonra səhvən vəsadət vardı, bir vəsadət oldu, fikrindən çıxdı. Yəni, əsas vəsadətlər üzrə hakimin rəyi nədən qaldı? Bütün vəsadətlər üzrə hesab edir ki, baxılmamışsa qalsın. Sübutlar araşdırılandan sonra məsələ yenidən qayıdılacaq. Amma qayıdılacaq Azərbaycan təcrübəsində bildik ki, növbət dəfə verilən o vəsadə təmin edilməyəcək. Günün ikinci yarısında məhkəmənin davam etmə bir şübhəyə yəni. Bizim hər üst vəkilimizin qabaqcadan təyin olunmuş prosesləri var. Mənim sadəcə də Sabah rayon məhkəməsində prosesim var. Ağır və istintaqda qabaqcadan müstəntiqlə istintaq hərəkətində iştirak edəcək. Elçin bəy isə Şirvan rayon məhkəməsinə gedəcək, qabaqcadan məhkəməsinə. Ona görə biz iştirak edə bilməyəcək və rəsmi qaydada məhkəməyə bildirdik və rəsmi qaydada bundan bağlı vəsadət verdik ki, günün ikinci yarısında məhkəmə prosesi davam olmasın və vəkilin iştirakı olmadığında məhkəmə prosesi davam etdirilə bilməyəcək. Məhkəmədə məndən öncə hörmətli həmkarlarımın qeyd etdiyi kimi bir çox vəsadətlər verdik. Prosessual qanunvericiliyin bizə imkan verdiyi limitlər çərçivəsində və vəsadətlər əksəri bəs işin və obyektivliyin müəyyən edilməsi ilə bağlı idi və məhkəmə hazırki mərhələdə və həm vəsadətləri baxılmamış hesab elədi və qeyd etdi ki, sonradan məhkəmə istintaqı zamanı həmin vəsadətlərə baxılacaq. Tofiq bəyin vəziyyəti necədir? Tofiq bəyin vəziyyəti səhhətlə bağlı hər hansı bir problem yoxdur. Sadəcə prosesdə biraz eşitmədə problem vardı. Yəni, bu da onun çox ehtimal səhhətlə bağlı idi. Öz qeyd etdi ki, ümumiyyətlə, müharibədən sonra onun qulağında eşitmədə problem var. Bununla bağlı dəfələrcə məhkəməyə müraciət etdi ki, o eşitmə imkanına məhrum oldu. Və demək olar ki, prosesdə gedən danışdan çox şey tuta bilmir və biz də ondan bağlı vəsadət verdik ki, bəs məhz bu məsələləri aradan qaldırmaq üçün Tofiq bəy vəkillərin yanında əyləşsin, məhkəmə onu təmin etmədi. Növbəti məhkəmə prosesindən bağlı hələ bizə məlumat verilmədi. Məhkəmə qeyd etdi ki, özünün digər baxacağı işlərdə toqquşmanın qarşısını almaq üçün günortadan sonra bizə məlumat veriləcək. Cinayətlərlə həbs olunan adamları Heydər Əliyev birindən, ikildən buraxıb. Adamların 5 il imkandan sonra... Bəli, bugünkü məhkəmə bağlı bir neçə kəlmə deyərdiniz. Təəssüf ki, Azərbaycanda ədalət mühakiməsi sistemi yoxdur. Hamıya məlumdur ki, Tofiq Yadigiliyə qarşı irəli sürülən ittihamlar tamamilə uydurma ittihamlardır. Heç bir əsası yoxdur və Tofiq Yadigiliyinin siyasi fəaliyyəti ilə bağlı olan bir məhkəmə işidir. Bugünkü məhkəmənin elə gedişində də məlum oldu ki, məhkəmə salonunda kifayət qədər boş yerlər ola-ola, hətta burada iştirak edən adamların orada olmasına, orada iştirak etməsinə imkan vermədilər. Həm də vəkillərin verdiyi məlumatdan görünür ki, hakim heç də müstəqil bir hakim kimi prosesi aparmır. Eyni zamanda irəli sürülən vəsatətlərin də demək olar ki, heç biri qəbul olunmuyor. Təbii ki, belə bir şəraitdə sifarişlə aparılan məhkəmə prosesinin nəticəsi də əslində gedən məhkəmə istintaqının nəticəsi yox, rəhbərlikdən, yuxarı instansiyalardan verilən sifariş əsasında qərarlar qəbul olunması ilə yekunlaşacaq.